İmran üç dəfə bura gələndə, ümumiyyətlə bu idman növündə Paralimpiya Komitəsi, Uşaq Paralimpiya Komitəsi o qədər də inkişaf etməmişdi. İş idmançımız olub, iş məşqimiz bütün hər kəsinin gözünün qarşısında suya düşərək heç bir tərəddüd etmədən, heç bir qorxusu olmadan başlamışdı. Artıq gördüyünüz kimi bu idman növünü tam mənimsəyib. Heç bir sudan qorxusu, heç bir fobiyası olmadan peşəkar şəkildə bu idman növündə məşğul olur. Mən hovuzda çox üzməyi sevirəm və çempion oldum və indi istəyirəm dünya çempionu olmaq. 4 üsul var bizdə üzgüçülü idman növündə. 4 üsulun 4-ünü də tam olaraq mənimsəyib. Demək olar ki, sürətlərdə də digər uşaqlardan, normal üzən uşaqlardan seçilmir. Hər kəs kimi o da suya qarşı sevgisi var və tez öyrəndi. Dörd uşaq Paralimpiya oyunlarının iştirakçısı olub və qalibi olubdur. Bir neçə şəxsi xarakterli yarışlarda da nailiyyətləri var. Ümid edirik ki, İmran Cəfərzadə bundan sonra da davamiyyətli gəlib və bir çox nailiyyətlər əldə edəcəkdir.